Vaxtınız xeyir. Uzun müddət fasilədən sonra kapital yenidən efirdədir. İqtisadiyyatın bütün sahələri, eləcə də aqrar sektorda baş verən yenilik və dəyişikliklər barədə hər həftənin birinci günü məhz bu verilişdə xəbərdar olacaqsınız. Qarşıdakı yarım saat ərzində isə bələdçiniz mən, Jale Qurbanov olacaq. Müvafiq istehsal texnologiyalarının inkişafı ilə yanaşı, aqrar sahədə fəaliyyət göstərən təsərrüfatların idarə edilməsi sisteminin də avtomatlaşdırılması təcrübəsi xüsusilə inkişaf etmiş ölkələrdə genişlənməkdədir. Yeni istehsal və idarə etmə texnologiyalarının tətbiqi sayəsində müasir dövrdə kənd təsərrüfatı artıq işçi qüvvəsinin nisbi məşğulluğunu təmin edən sahə olmaqdan uzaqlaşır. Bugün studiyamızda məhz bunu müzakirə edəcəyik, kənd təsərrüfatının avtomatlaşdırılmasının mahiyyəti və əhəmiyyətini. Qonaqlarımız var studiyamızda. Gəncə Agrobiznes Assosiasiyasının idarə heyətinin sədri Vüqar Babayev. 1972-ci ildə Gəncədə anadan olub. 1995-ci ildə hazırki Azərbaycan Dövlət Aqrar Universitetinin İqtisadiyyat və İdarə Etmə Fakültəsini bitirib. Azərbaycan Dövlət Aqrar Universitetinin Beynəlxalq Əlaqələr Mərkəzinin direktoru, Azərbaycan Milli Elmlər Akademiyasının Rəyasət Heyətinin İnnovasiya Şöbəsinin rəhbəri, Azərbaycan Milli Elmlər Akademiyasının Yüksək Texnologiyalar Parkının direktoru, Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Elm və İnnovasiyalar Mərkəzinin direktoru vəzifələrində çalışıb. Müxtəlif təşkilatlar tərəfindən ölkəmizdə həyata keçirilən 30-dan artıq beynəlxalq layihələrin koordinatoru olub. Dünyanın 40-dan artıq ölkəsində davamlı inkişafa dair beynəlxalq konfrans, seminar və təlimlərdə təqdimatlar edərək ölkəmizi təmsil edib. Bir sıra Avropa, Amerika, Rusiya və Türkiyə universitetlərində mühazirələr oxuyub. Ekoloji kənd təsərrüfatının ölkəmizdə inkişafı və genişlənməsi, aqrar sahədə innovasiyaların tətbiqi, informasiya kommunikasiyaları texnologiyalarının Azərbaycanda tətbiqi layihələrinin müəllifi və koordinatorudur. 2011-ci ildən Gəncə Agrobiznes Assosiasiyasının idarə heyətinin sədri kimi fəaliyyət göstərir. Kənd təsərrüfatı elmləri üzrə fəlsəfə doktoru, dosentdir. Və Azərbaycan Dövlət Aqrar Universitetinin Maşın Mühəndisliyi və Standartlaşdırma kafedrasının müdürü professor Ziyad Abbasov. 1939-cu ildə Göyçə mahalının Kəsəmən kəndində anadan olub. İrəvan kənd təsərrüfatı texnikumunun aqronomluq fakültəsində oxuyub. 1958-63-cü illərdə Azərbaycan Kənd Təsərrüfat İnstitutunun mexanikləşdirmə fakültəsində təhsil alıb. Mühəndis mexanikdir. 1965-2003-cü ilədək Elmi Tədqiqat Agromexanika İnstitutunda laboratoriya müdürü, direktor müavini, direktor vəzifələrində işləyib. İşlədiyi müddətdə özünün elmi məktəbi yaradıb. 20 nəfər texnika üzrə fəlsəfə doktoru hazırlayıb. Onun namizədlik dissertasiyası 1979-cu ildə Almaniya Demokratik Respublikasına kontrakt əsasında satılıb. Onun rəhbərliyi altında enerji qoruyucu, torpaq qoruyucu zolaqlarla becərmə texnologiyası və maşınlar kompleksi keçmiş SSR-nin Volqaqrad, Həştərxan vilayətlərində və Azərbaycanda da geniş tətbiq edilib. Maşınlar kompleksi bir neçə beynəlxalq sərgilərdə, Moskvada, Çexiyada, İranda, Vietnamda nümayiş etdirilib və beynəlxalq sərgilərin 2 qızıl medalına layiq görülüb. Ziyad Abbasovun maşınlar kompleksi 1997-ci ildə BP Neft şirkətinin Bakıda təşkil etdiyi beynəlxalq sərgidə nümayiş etdirilib və beynəlxalq sərginin Qran-Pri qızıl medalına layiq görülüb. 32-dən çox patentin müəllifidir. Qonağımız Azərbaycan Respublikasının əməkdar ixtiracçısı, əməkdar kənd təsərrüfatı işçisi, Azərbaycan Dövlət Aqrar Universitetinin Maşın Mühəndisliyi və Standartlaşdırma kafedrasının müdürü, texnika elmləri doktoru, professordur. Hoş gəlmisiniz. İlk sualım Ziyad müəllim sizdədir. Kənd təsərrüfatının avtomatlaşdırılmasının əsas mahiyyəti nədən ibarətdir? Bunu necə izah etmək olar? Kənd təsərrüfatının avtomatlaşdırılması dedikdə biz burada artıq insan əlinin, insan əməlinin deməli, heç bir müdaxiləsi olmadan kənd təsərrüfatının qeyri-adi proseslərinin avtomatlaşdırılmasından söhbət gedir. Yəni, əgər biz müəyyən texnoloji proseslər haqqında danışsaq, o çox qısadır, şübhəsiz ki, məsələ, deyək ki, səpin prosesinin idarə olunması. Aha. Əgər səpin prosesi gedirsə, insan hər dəfə o proseslərdə iştirak etməməsi üçün orada mütləqdir avtomatik proseslər, avtomatik modullar olmalıdır ki, onu idarə etmək mümkün olsun. Və orada keyfiyyətli son nəticə olaraq məhsulun
yüksək deməli məhsuldarlıqla məhsul istehsalı, ərzaq təhlükəsizliyindən söhbət gedir. Burada dünya praktikasında bu gün biz artıq görürük ki, bəlkə də biz artıq buna müəyyən qədər gecikirik. Proseslərin ümumi bütün əkin sahələrinin, məhsuldarlığının əvvəlcədən proqnozlaşdırılması, əvvəlcədən məhsuldarın təyin olunması, ziyanvericilərin əvvəlcədən mövcudluğu və gələcək məhsulları, bunlar artıq peyk informasiya sistemləri ilə nizamlanır. Düzdür, bizim ölkə başçısı, cənab prezidentimiz İlham Əliyev bu sahəyə xüsusi diqqət verir, aqrar sahəyə və artıq bizim 3-cü sünif ekimiz orbitdədir. Yəni, biz hələ onlardan ola bilər ki, müəyyən məsələlərdə istifadə olunur, amma sırf kənddə zarafatında biz bundan kifayət qədər istifadə edə bilmirik. Vüqar müəllim, bəs bu qədər irəliləyiş, yəni texnologiyada irəliyə getmişik demək olar ki, bəs həmin o texnologiyanın kənd təsərrüfatına tətbiqi necə? Yetərli səviyyədədirmi, yetərli saymaq olarmı? Çox sağ olun, Zəhra xanım. Texnologiyada irəliyə getmiş deyərək, yəqin ki, siz ümumiyyətlə dünyada baş verən bu texnologiyanın inkişafını nəzərdə tutursunuz. Biz indi çox üzr istəyirəm, bu orbitə peykimizin buraxılmasını mən nəzərdə tutdum. Əslində bu dünya ölkələrində bir sırada adımızın çəkilməyi deməkdir. Bəli. Sözü ən böyük elə yenilik bəlkə də budur. Kosmik ölkə hesab olunur. Bu nöqtəyi nəzərdən, buyurun. Ümumiyyətlə, hamımız gördüyümüz kimi, informasiya texnologiyaları həndəsə silsilələrlə inkişaf edir və xüsusilə də bu kənd təsərrüfatında onların tətbiqi inqilabi nəticələrə gətirib çıxardır. Ümumiyyətlə, ekspertlərin rəyinə görə istənilən hər bir ölkənin, cəmiyyətin təxminən 2-4% əhalisi informasiya texnologiyaları sektorunda xidmət göstərməlidir, çalışmalıdır və bu da təbii ki, kənd təsərrüfatına aiddir. Bizim ən böyük iqtisadiyyatımızda əhalinin cəlbinə görə sektor bu kənd təsərrüfatı sektorudur. Təxminən əhalimizin, əmək qabiliyyəti əhalimizin 40% bu sahədə, aqrar sektorda çalışır, fəaliyyət göstərir. Lakin bugün aqrar sektorun bu rəqabət qabiliyyətli məhsul istehsal etmək üçün və yeni texnologiyaların tətbiq edilməsi üçün bizim o kadr potensialımız hələlik, yəni o texnologiyaları qəbul edib, onları istifadə edib və onlara xidmət eləmək kadr potensialımız hələlik aşağıdır və mən ümid edirəm ki, bu sahədə müvafiq həm təhsil müəssisələri, həm elmi müəssisələr öz tövbəsini verəcək ki, bugün biz, Ziyad müəllim dedi, dövlətimiz böyük dəstək verir aqrar sektora və cənab prezidentin də bu son bir neçə ayda müvafiq sərəncamları və fərmanları bu aqrar sahədə, aqrar sahənin idarə edilməsində təkmilləşdirilməsinə yönəldilmişdir. Yeni qurumlar, agentliklər yaradılmışdır. Və bu subsidiyalar dövlət dəstəyi çərçivəsində çoxlu sayda texnika, texnologiyalar gətirilir Azərbaycana. Ancaq təəssüflər olsun ki, bizim kənd təsərrüfatı istehsalçılarımız hələlik tam hazır deyil o texnikanın texnologiyaları qəbul etməyə. Onlar bunu hazır olmalıdırlar. Adətən belə qəbul olunub ki, istehsalçı şirkət tərəfindən bir qısa müddətli təlim keçirilir. Həmin istifadəçi dövlət və yaxud özəl müəssisənin həmin texnikanın, texnologiyanın istifadəçisi öyrədilir. Müəyyən müddətə, qısa müddət ərzində. Ancaq bu, onun davamlığını təmin etməyə imkan vermir. Əgər həmin şəxs başqa yerə gedərsə, o istehsalda ləngimələr baş verir və yaxud hər hansı ciddi bir orada nöqsan, fəsad olarsa onu aradan qaldırılması üçün təkrar biz gərək o şirkətin nümayəndəsini dəvət edək. Bu da istehsal prosesində ləngimələrə gətirib çıxardır. Yəni, deməyim odur ki, biz eyni zamanda həm təhsil, həm elm, həm də istehsal bu zəncirinə diqqət yetirməliyik. Demək, kompleks halda yanaşılmalıdır buna. Bəs ümumiyyətlə, körtəbi sürətdə də gətirilmək doğru deyil. Bəs nə etməliyik onda? Kənarda qalmamaq üçün həm də istəyirik istehsalımız sürətlə inkişaf etsin, gəlirli səviyyəsi artsın, təsərrüfatların. Bunun üçün hansı addım atılmalıdır bəs? Bunun üçün birinci, mənim şəxsi fikrimdir ki, peşəkar insanlar qabağa durmalıdır. Peşəkar insanlar. Hansı texnika ki, devlət buna pul xərcləyir.
hansı texnika bizə lazımdır və hansı lazım deyil. Hansı texnikadan biz çox almalıyıq, onun bir dənəsi mütləqdir, müəyyən bir test mərkəzində sınaqdan keçirilməlidir. Bu, çünki bütün dünya praktikasında, Türkiyədə də var, Qazaxıstanda da var, çox yerlərdə bu məsələ qurulub. Yəni, bu çox vacib məsələdir. Ona görə bəzən biz, ola bilər ki, seçim, texnikanın seçimi, şirkəti, onun mühkəmliyi, onun respublikanın yeri, torpaq iqlim şəraitinə uyğunluğu nəzərə alınmadan gətirilir. O da baha başa gəlir. Yəni, mənim növbəti sualım ondan bağlı idi. Yəni, körtəbii sürətdə gətirmək doğru deyil əslində. Qətiyyən düzgün. Çünki bizim torpaq iqlim şəraitimiz həmin aparatı gətirdiyimiz, texnikanı gətirdiyimiz ölkədən tamamilə fərqlidir. İxtira olunan həmin oranın iqlimi və torpaq şəraitinə uyğun olaraq ixtira olunub həmin o texnikalar. Bəs bizdə yeni ixtira edərək onu, o həmin o nəticəni əldə etmək mümkün olarmı? Mən deyim, yəni, Üvər müəllim qeyd elədi, burada bu o qədər də mürəkkəb bir məsələ deyil. Bu çox sadə məsələdir. Sadəcə o məsələnin qoyuluşu elə olmalıdır ki, məsələ, mən bu şəxsi bir mütəxəssis olaraq fikrim nədən ibarətdir? Xaricdən gətirilən texnikalar, çox gözəl texnikalar gəlir. Məsələn, Kənd Təsərrüfatı Nazirliyi bu məsələdə çox ciddi səylər göstərir. Cənab Prezident böyük etimad göstərir bütün mütəxəssislərə. Burada söhbət mütəxəssis deməlidir. 6 cərgəli kombayn işləməsi üçün 6 cərgəli səpən maşını lazımdır. Əgər bir gün respublikada 6 cərgəli kombayn səpən maşını gəlməyibsə, o 6 cərgəni kultivator yoxdursa, deməli, biz o kombayn tətbiq edə bilməyəcəyik. Yəni, görürsünüzmü, indi devlətin bu böyük etimadının qabağında biz mütəxəssis olaraq heç söz deyə bilmirik. İndi o gəlir, amma biz bunu tətbiq edə bilmirik. Deməli, müəyyən mərhələlər keçməlidir. Bu mərhələlər mütləq keçilməlidir. Və eyni zamanda o, bəyək mən dediyim məsələ, maşın mərkəzləri mütləq olmalıdır. İndi Aqrar Universitetinin nəzdində, hər hansı kafedranın nəzdində burada elə bir mürəkkəb şey deyil. Doğrudur, amma bizim fermerlərin, təsərrüfatçıların torpağı sözsüz ki, bir hektardan əksəriyyətini çox deyil. Bəs necə tətbiq edək belə halda? Bunun üçün heç bir şey gözləmədən bir vaxtı belə bir təkliflə bir çıxış eləmişdik. 2008-15-ci il dövlət proqramına düşmüşdü o təklif. Deməli, torpaqların könüllülük əsasında birləşdirilməsi. Yəni, bu çox mürəkkəb bir psixoloji məsələdir, o çox çətin məsələdir. Amma mən hesab edirəm ki, bugün texnikanın ən ağır yük götürən hansıdır? 50% demək olar ki, əmək sərfi götürən şumdur. Şum əməliyyatı, 1 hektar, 5 hektara baxmır. Şum əməliyyatı vaxtında bütün sahə şumlanmalıdır. Və bunun üçün də xüsusi qrup balıqlar, bir qadalar şəklində, indi bugün şükür Allaha bütün rayonların hamısında kənd təsərrüfatı idarələri var. Bunların nəzarəti var. Kənd təsərrüfatı nazirliyinin böyük dəstəyi var. Yəni, sadəcə biz o təklifi verib, o biri çağırıb, mənim bir hektar var, yəni, o elə olmaz. Əgər biz yaxın vaxtda onları birləşdirib, heç torpağı birləşdirmə. Torpaq burada yiyəsi var, bir masivdə 150 hektardır. Ola bilər, burada 200 adam var. İstehsalçılar könüllü olaraq birləşmək. Bəli, heç birləşməsin. Bunun hamısı şumlanmalıdır. Qalan mexanizmi, o pulun köçürülməsi, nəyi, başqa formadır. Ziyad müəllim, razıyam sizinlə. 2016-cı ildə kənd təsərrüfatında aqrar sektorda kooperasiyaların yayılmasına dair qanun qəbul edildi. Və bu yaxınlarda da Kənd Təsərrüfatı Nazirliyində kooperasiyaların, assosiasiyalarının idarə edilməsi, yaradılmasına aid bir şöbə yaradılıbdır. Və bu iş demək olar ki, yerindən tərpənibdir hal-hazırda. Təbliğat, təşviqat işləri aparılır. Ziyad müəllim demişkən, bu çox mürəkkəb bir psixoloji məqamdır. İnsanları bir araya gətirmək, könüllülük prinsipi əsasında. Ancaq o qanunda çox güclü, gözəl müddəalar var. O təşviq xarakterli, motivasiya xarakterli, hansı ki, insanları bir araya gətirməyə köməklik göstərir. Yəni, orada əgər eyni bitki istehsalçıları birləşərlərsə, onlara dövlət dəstəyi, toxumun verilməsi, ambarların tikilməsi, texnikanın subsidiya ilə uzun müddətli kreditlə verilməsi kimi dəstək və yaxud əgər insanlar
fermerlər, istehsalçılar bir araya birgə satmaq üçün, yəni tədarük assosiasiyaları birlikləri yaradılırsa, onlar üçün müvafiq bu fəaliyyət üçün subsidiyaların verilməsi və yaxud bir yerə toplanan fermerlər maliyyə üçün toplanırsa, onda belə deyək, kredit yönümlü, maliyyə yönümlü birliklərin, yəni birgə zəmanət olaraq böyük məbləğdə vəsait qəbul edib onların yerləşdirilməsi, istifadəsi. Bu istiqamətdə bu təşviq mexanizmlərinin istifadəsi ilə mən əminəm ki, bu prosesi qurmaq olar və bu da qaçılmazdır, bu yeganə yoldur. Belə demək olar, onda kənd təsərrüfatının avtomatlaşdırılmasının yolu kooperativlərdən keçir. Doğru mu ifadə etdim? Doğrudur. O mütləqdir. Təsəvvür eləyin ki, biz hər il təxminən deyirəm, 1 milyon hektara yaxın taxıl əkirik. 1 milyon hektar yer şumlanır. İndi təsəvvür eləyin, bizim o 1 milyon hektar o pay torpaqlarıdır, əksəriyyəti. Mən bəzi böyük iri təsərrüfatları hesaba almıram, 15, 20, 30 dənə. Amma əsasən Azərbaycanın resursu, torpağı o pay torpaqlarındadır. 1 milyon 400 milyon hektardır. Deməli, onlar birləşməsə, onlar o primitiv üsulla idarə olunsa, primitiv üsulla onların şumu, toxumu idarə etməsi çox çətin bir məsələdir. Amma bu olsa, məsələ Azərbaycanda suvarma, mən bunu tam məsuliyyətlə deyirəm. Azərbaycanda bizim məhsulları iki dəfə qaldırmaq olar. Məsələ, taxılı. 25 centner bu, 30 centner bu məhsuldur. Biz bunu iki dəfə qaldıra bilərik. Amma o taxılın, mən özüm istehsalatda işləmişəm, bilirəm, o taxıl, əgər o torpaq suyundan sonra minimum 3 dəfə sulanmasa, o məhsul ola bilmərik biz. Bizdə bəzən su qıtlığı olur. Suyun qıtlığı var. Adicə çay suyunu fermer istifadə edə bilmir bəzən, oradan müəyyən maneçiliklər də olur. Suvarma sistemini qursaq, 100 hektara biz bir artizan quyusu bəs eləyir. Təsəvvür edirsiniz, bir artizan quyusuyla cəmi cümlət biz 25-30 hektarı şırım usulundan suvara bilirik. Amma o sistem avtomatika ilə budur, avtomatlaşma ilə budur. Yəni bu suyun idarə olunması, innovativ texnologiyalar budur ki, biz ən çox torpağı resursunu suya qənaət eləməliyik. Təsərrüfatla məşğul olan şəxslərin gəliri məhz bu sayədən çıxır. Bəs avtomatlaşdırma bunların gəlirlərini artıracaq, amma sözsüz ki, orada demək, bəzi insanların işinin ixtisarına səbəb olacaq. Belə çıxır da yəqin ki. Çünki nisbi məşğulluğunu təmin edən sahə kimi də çıxış edir həm də kənd təsərrüfatı. Ümumilikdə elmi tərəqqi insan əməyinin azalmasına, tədbiqin azalmasına, istifadəsinin azalmasına gətirib çıxardır. Kənd təsərrüfatında da yeni texnologiyaların, bayaq Ziyad müəllim qeyd elədiyi o kosmosdan dəqiq kənd təsərrüfatının təşkilidir. Sonra hal-hazırda örtülü sistemdə, yəni istixana sistemlərində müasir texnologiyaların və siz vurğuladığınız avtomatlaşdırmanın geniş tətbiqi həyata keçirilir. Örtülü deməli, sahələrdə texnologiyaların istifadəsidir, xüsusilə proqram təminatlarının və açıq sahələrdə də geniş hal-hazırda başlayıb tətbiq olunmağa təsərrüfatın uzaqdan idarə edilməsi, distant idarə edilməsi. Yəni, bunlar hamısı istər-istəməz əmək sərfiyyatının, yəni azalmasına gətirib çıxardır. Ancaq bu çəkinmək, qorxmaq lazım deyil. Bu tərəqqinin bir təzahürüdür. Həmin əmək resursları azalaraq başqa sahələrdə istifadə oluna bilər, xüsusilə emal sahəsində. Çünki əgər istehsalın yanında emal varsa, onda aqrar sahədə rentabillik təxminən 18-20%-dən 30-36%-ə qədər qalxır. Yəni, həmin qüvvələri yenə də regionlarda, həmin kənd ərazilərində başqa istiqamətdə yönətmək olar. Bu, o demək deyil ki, onlar işsizlik qalacaqlar və s.
Onlar üçün çoxlu işlər yaradı, yeni iş yerləri ortaya çıxacaq. Çünki müasir texnologiyalara xidmət sektoru da bayaq qeyd elədiyim kimi vacibdir. Bəli. Məsələn, indi hal-hazırda dünyada yeni bir trendi vertikal fermalar. Çünki bildiyiniz kimi həmi torpağın dünyada şiddətli eroziya uğraması baş verir və torpaq həmi qiymətli artır, həmi torpaq istehsal vasitəsi olaraq məhduddur. Və ona görə, məsələn, belə müasir texnologiyalar avtomatlaşdırma vasitəsi ilə kiçik bir məhdud ərazidə, yəni ekstensiv deyil, genişliyə deyil, hündürlüyə, vertikal istiqamətdə bu kənd savadı bitkilərinin istehsalı, məsələn, artıq təcrübəsi geniş yayılmaqdadır. Sonra informasiya, kommunikasiya texnologiyaların kənd təsərrüfatında tətbiqi bugün geniş yayılmağa başlayıbdır. Deməli, GSM operatorları vasitəsilə, sonra internet vasitəsilə, müxtəlif digər rabitə vasitələri ilə fermerin operativ informasiya əldə etməsi, xüsusilə məsələn, fermerlərimizə informasiya məsləhət xidmətinin təqdimi, onların ondan istifadə eləməsi, əl çatanlığın artılması üçün bu çox vacibdir. Və fermerimiz nə qədər də savadlı, bacarıqlı, təcrübəli olsa da, o qədər də kənar müdaxilələr, belə deyək də, yeni xəstəliklər, yeni ziyanvericilər artmaqdadır. Çünki mübarizə vasitələrə tətbiq etdikcə, o xəstəlik ziyanvericilərin rezistentliyi artır. Yeni növləri mutasiya olaraq ortalığa çıxır və fermerdə daimi bu informasiya əldə etmək imkanı olmalıdır. Yəni, fermerlərimiz də savadlanmalıdır, internetdən istifadə edə bilməlidir, müasir alətlərdən, smartfondur, notebookdur, planşetdir. Sizcə, bunlar mı mənim? Bunlar var? Fermerlərimiz artıq bilirlərmi bu yeni texnologiyalardan istifadəni? Çox az pərakəndə şəkildə, fragmental, belə deyək, müxtəlif layihələr çərçivəsində belə tədbiqlər olub da Azərbaycanda. Fermerlərə belə bu kənd təsərrüfatının avtomatlaşdırılması ilə bağlı yekun olaraq nəyə bildirə bilərsiniz? Hansı tövsiyələriniz var? Buyurun. Mənim əsas məni narahat edən, mən bir mühəndis kimi texnikanın yerli torpaq iqlim şəraitinə uyğun seçilməsi, gətirilməsi. Və eyni zamanda bizdə əsas o strateji əhəmiyyət kəsb edən bitkilər var. O bitkilər səpindən başlamış yığımına qədər. Səpəndə biz bilməliyik nəyini yığmaq lazımdır. Yəni, bunun hamısı nəzərə alınmalıdır. Bu müddət. Üçüncüdəki torpağın qorunması, ələrxüsus dağ əkinçiliyində qorunması bizim 58% torpaq dağlarda yerləşir. Orada torpaq qorunmalı, torpaq qorunmur. Bizə məlumatı deyim, Coğrafiya İnstitutunun Elmi İşləzörü Direktoru Mabili Məhərrəm Həsənovun bu yaxınlarda bir informasiyası. Deməli, 2017-18-ci illər 1980-ci illərlə müqayisədə haradasa bir 37 il fərq edir. Yalnız Şamaxı zonasında, Qobustan, o dağlarda, deməli, 140 min hektar torpaq artıb dağlarda, yamaçlarda. 140 min hektar. O azalmaqdan bugün, axı Sovet vaxtı biz bilirdik ki, bu torpaqlar hələ bir az da geniş olurdu, bir az da məcbur olurdular. Elə olurdu ki, 35 santimetrədir, şüme eləmək lazımdır. 1-2 sentinərə görə. O vaxtı var idi bir şey, amma indi büyüyün artmağı. Bu çox böyük bir həyəcandır. Çox böyük. Yəni, torpaqlar qorunmur. Bəli. Bir mənalı. Deməli, burada xüsusi qanun, o yamaçların mailliyindən əlaqədir. Bizim tədqiqatı, kafedrada pardon, tədqiqatın nəticələri var. Yamaçların mailliyindən əlaqədir. Torpaqların müəyyən, deyək ki, 10-15 dərəcədən yuxarı təmiz qadağan olmalıdır Milli Məclisin qərarında. Texnikanın istifadə nəzərdə tutur? Texnikanın mexaniki becərmə. Ora elə təbii burax, təbii elə mal qoyunun örüşü kimi istifadə oluna bilər. Amma ora traktor girməməlidir. Mexaniki becərmə dayandırılmalıdır. Bu çox vacib məsələdir. Buyurun, müəllim, yekun olaraq siz nəyi bildirmək istəyirsiniz? Yekunda Jalə xanım, mən sizə, sizin kollektivə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Bu vacib proqramı təkrar sizə efirə qaytarmısınız. Bu da demək olar ki, sizin kollektivin bu aqrar sahədə fermerlərin, istehsalçılarının maarifləndirilməsinə yönəldilmiş bir addımdır. Öz tərəfimdən
bugünkü görüşümüzün mövzusuna dair o yekun olarak onu demək istəyərdim ki, belə tezis xarakterli. Ölkəmizdə bütün regionlarda dövlət dəstəyi ilə bu müasir texnologiyalarının tətbiqi nümayiş etdirilməlidir. Yəni nümunəvi nümayiş təsərrüfatları yaradılmalıdır ki, göstərmək üçün. Məsələn, bugün əgər bayaq Cizad müəllimin o qeyd elədiyi həmin şirkət o təsəvvürlən 500,000 manat qiyməti olan o kombayn, o texnika gətirilirsə, bəs ondan bizim bu təhsil alan və yaxud sonra elmdə öz fəaliyyətini davam etdirən gənclərimiz tanışdırmı? Gərək onlar bizim təhsil və elm məsələlərində olsun ki, onun üzərində həmi tədris aparılsın, həm də elmi tədqiqat işi aparılsın. Ona görə bu nümunəvi nümayiş tarlaları, sahələri yaradılmalıdır. Bundan sonra vaxtı ilə yaxın keçmişdə texniki peşə məktəbləri var idi, xatırlı hamımız. Orada deməli, texniki işçilər hazırlanırdı. Bugün kör təbii qaydada, deyək ki, məsələn, bağların budanmasında və yaxud tərəvəzçilikdə o tərəvəz sahələrinin xidmət edilməsində o keçmiş nəsildən təsadüfən belə ötürülən çöl şəraitində, sahə şəraitində öyrədilən insanlar davam edir. Hansı ki, o xüsusi biliklər tələb edir. Ağacın budanması və yaxud o xəstəyi cənvəcə qarşı mübarizə tədbirləri xüsusi bacarıqlar tələb edir və bu öyrədilməlidir. Mütəşəkkil formada bu. Yeni yəni, nəsil hazırlanmalıdır. Tamamilə doğru. Kadr hazırlığı olmalıdır. Ən azı texniki heyət hazırlanmalıdır ki, bu aqrar sahəyə xidmət göstərsin. Və nəhayət mən fermerlərimizə bu imkandan istifadə edib müraciət edirəm. Savadlanmalıdırlar, yenə də savadlanmalıdır. Çünki əgər istəyirlərsə, təqib etsinlər yeni kəşfləri, ixtiraları, tədbiqləri, texnologiyaları, onlar çoxlu məlumat əldə etməlidirlər, yeni mənbələr, etibarlı mənbələrə müraciət etməlidirlər ki, ayaqlaşa bilsinlər, zamanənin tələbi ilə ayaqlaşa bilsinlər. Və təbii ki, bunu müxtəlif informasiya məsləhət xidməti mənbələri ilə onlar əldə edə bilərlər. Çox sağ olun, çox təşəkkür edirəm ətraflı açıqlama verdiyiniz üçün bu mövzumuzla bağlı. Tamaşaçılarımıza da xatırladaq ki, bugün biz studiyamızda kənd təsərrüfatının avtomatlaşdırılmasının ölkəmiz üçün nə dərəcədə əhəmiyyətli olmasını müzakirə etdik. Bir daha təşəkkür edirik. Sağ olun. Yeni bir rubrikamız var, mütəxəssis məsləhəti. Bugün pestisidlərlə bağlı mütəxəssis məsləhətini dinləyəcəyik. Məlumdur ki, kənd təsərrüfatı bitkilərinin becərilməsində pestisidlərdən geniş istifadə olunur. Lakin bəzi hallarda pestisidlərin bioloji səmərəliyi aşağı olduğuna görə yaxşı təsir göstərmirlər ki, bunun da bir çox səbəbləri mövcuddur. Bunlardan ən önəmlisi pestisidlərin düzgün seçimidir. Digər məqamları isə bitki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunun şöbə müdiri Kazım Hüseynovun dilindən eşidək. İşçi məhlulu hazırlayarkən istifadə edilən suyun bəzi keyfiyyət göstəricilərini fermerlərin diqqətinə çatdırmaq istəyirik. İlk növbədə fermerlərimiz işçi məhlulu hazırlayarkən istifadə etdikləri suyun pH-ını müəyyən etməlidirlər. Məsələ, deməli, pH-ı turş və ya qərəvi olan su ilə hazırlanmış işçi məhlullar bəzən deməli, keyfiyyət göstəriciləri aşağı olduğuna görə onlar yaxşı təsir göstərmirlər. İlk öncə pH metrlə istifadə edəcəyimiz suyun pH-ı müəyyən olunur. Hazırda istifadə edəcəyimiz suyun pH-ı 8-ə bərabərdir ki, bu zamanda biz suyun deməli neytrallaşdırmaq üçün müxtəlif kimyəvi maddələrdən istifadə edirik. Bu məqsədlə suyun neytral mühitini yaratmaq üçün biz xüsusi kimyəvi maddələrdən bir qədər götürür. Həmin suyun içinə bir neçə damcı kimyəvi maddə əlavə edirik ki, su neytrallaşsın. Kimyəvi maddəni əlavə etdikdən sonra biz deməli həmin suyun pH-ını yenidən ölçürük. Hal-hazırda suyun pH-ı 7 tam 1/100-ə bərabərdir ki, bu da suyun neytral olduğundan xəbər verir. İşçi məhlulu hazırlayarkən mütləq şəkildə fərdi mühafizə vasitələrindən istifadə olunmalıdır. Fərdi mühafizə vasitələrinə baş örtüyü, eynək, respirator, xalat,
rezin əlcəklər və rezin çəkmələr daxildir. İşçi məhlul hazırlanarkən mütləq şəkildə işçi məhlul əvvəlcə plastmas bir qabda hazırlanmalıdır. Bunun üçün bizim istifadə edəcəyimiz işçi məhlul şpris vasitəsilə çəkilir. Həmin qabın içərisinə 2 litrə qədər su tökülür və götürdüyümüz maye işçi həmin o 2 litr suyun içərisinə daxil edilir. Bundan sonra taxta çubuqla həmin məhlul qarışdırılır. Tam pestisid mayədə həll olana qədər qarışdırılır. Qarışdırdıqdan sonra hazırlanmış məhlul çiləyiciyə tökülür və həmin məhlulun üzərinə yenidən su əlavə edilir. Hazırlanmış işçi məhlul çiləyicilərə doldurularaq deməli çiləmə aparılır. Çiləmə apararkən mütləq çalışmaq lazımdır ki, damcılar kiçik ölçülü olsunlar ki, yarpağın səthinə, alt səthinə və yaxud da gövdənin üzərinə düşmüş damcılar yuyularaq bitkinin üzərindən torpağa tökülməsinlər. Bir daha fermerlərimizin nəzərinə çatdırmaq istəyirəm ki, işçi məhlulu hazırlayarkən suyun pH mühitini yoxlasınlar. Əgər onların özlərinin şəxsi pH metrləri yoxdursa, onlar müvafiq istifadə edəcəkləri sudan nümunə götürərək müvafiq müəssisələrə müraciət edə bilərlər. Verilişimizin efir müddəti bitdi. Xatırladaq ki, bugün studiyamızda aqrar sektorun avtomatlaşdırılmasının nə dərəcədə vacibliyini müzakirə etdik. Növbəti verilişdə sizi maraqlandıran mövzularla ekranda olacaq. Kapitalınızın hər zaman bol olması diləyi ilə kapitala ayıracağınız investisiya vaxtı olsun. Çalışın, sağlıqlı qalın.